Hani o məhəbbət? Hani o sevgi? Daha alovlanmır əvvəlkidəki. Sənin əllərində nəvə əmziyi, mənim əllərimdə tütün. Tənbəki. Yenə bağlardadır bizim izimiz. Yolumuz ayrıdır. Tənha gəzirik. Yanımızda nəvəmiz arabasıyla hərənin qəlbində bir qucaq sevgi. Daha od tökülmür o baxışlardan. Həsrət tonqalının közü közərir. Daha qayıtmayaq özü geriyə. Üfüqdə nəvə əllərinin gəli görünür. Yenə həmin parkdır, həmin çınardır. Yenə lal baxışla üz-üzəyik biz. Gözlər lal baxışla nəğmə söyləyir. Elə bil bu yerdə lap təzəyik biz. Yenə həmin parkdır, həmin çınardır. İndi mövzuların sözü dəyişib. Sevirəm sözünün lap əvvəlinə ən şirin, istəkli nəvəmiz düşüb. Ən şirin, istəkli nəvəmiz düşüb. Nəvəmiz düşüb.